işin sponsorları: Ruski Vkus, Patron Günəbaxan Tumları. Bu da bizim doğma Bakımızdan 222 km aralıda yerleşen, üzümü ve kartofu ile meşhur olan Cəlləbat. Bu dəfəki kriminal əhvalat burada baş verəcək. Aləmi bir-birinə qatıb hər şeyi alt-üst edən isə Mehriban Xalaoğlu Şöşə olacaq. Vur da vur. Get da get. Belə get. Belə. Qardaş, sən narahat olmayın, narahat olma. Qardaş, sən narahat olmayın. Mənim bax düzəltdiyim vəsiqələr var ha. Düzəltdiyim bütün vəsiqələr 2015-ci ilin mayına qədər etibarlıdır. Özə vurduğum peçatlar var ha. Orijinaldan seçilmişsin. Narahat ol. Keçən dəfə Pentagondan dostlarım gəlmişdi. Onlar üçün düzəltmişəm o vəsiqədən. 200-dür sənə 150. 100 verərsən, yaxşı. Yaxşı? Davay qaqa, gözləyəcəm. Amma day öz aramızda qalsın, ha? Yaxşı, yaxşı, davay. Hədin, nə olub axı? Bir imkan ver, telefonla danışım, klientlərlə danışım. Nə olub axı? Bir dənə oyuna görə, futbola görə sən özünə ələk-vələk eləmişsən burada. Nətər hələk-vələk eləmişəm. O digərən oyununa bütün evi, işlədiyim, indiyə kimi nə qədər pul yıxmışam, hamısını qoymuşam bu oyuna. Nə danışır, bu? İləyəm patlayacaq, yaxşı. Sənin başın çatmır, Mən heç futboldan başım çıxmaya. Mən bilirəm ki, o Nigeriya zəif komandadır. Pulu qoy, Əlcəzairə qoy, Hondurasa qoy, uzaq başı İrana qoy pulu, Nigeriyana da. Ayşəmi, sənin futboldan başın çıxır danışırsan, niyə məni nervləndirirsən axı? Nigeriyanın bütün falçıları yığır, görüb polada tüstü yanır. Cadu filan, məkan, bütün piti, hamısı oradadır. Bütün oyuncuların cibinə, orada bir falçı var Nigeriyadan, mənim tanışımdır. Deyər bütün oyuncuların cibinə qoyun linqası qoymuşam. Orada varatan girəm, görsən qazıqdılar. Orada cadu bastırıbdır, varatan çaşıb qol bıraxmalıdır. Ona görə... Kimə gəlirsən, sənə? 101 bin manat pul udmalıyam. Futbolda cadu olur, nədir, nə danışır, bu, Vay, dədə, vay. 100 min pul qoyub, 2 min də verib elə ancaq dərmanlara bura bayaqdan taqqadaraq dərman atıb. Şəm, ürəyim patlayacaq, 100 minin hamısını Nigeriyanın oyununa qoymamışam. Razlı pastavliyalar qoymuşam da, indi 5 min qoymuşam ki, məsəl üçün, ikinci taymın ortasında bir dənə qız qatacaq poliyə yəni. 5 min qoymuşam ki, bu vəkil nədir, kapitan komandı vəkilə kəllə qoyacaq. Vəkil yoxu, tüp boyu, Azərbaycan dilona sudiyə deyirlər. Bax ona, o fitçalanda nə fəkilə ortada qaçmır ora bu. Bir dəqiqə deyəm, Hədi, yaxşıdır, indi kanalı çevirəcəm. Şöşü, Başın qarışıb bu qumarazada, obyektlərimiz yaddan çıxıb. Baxıb eləyirsənmi baxdı vaxtında? Nəzarət edirsənmi obyektlərimiz? Eləyirəm, eləyirəm. Alın, de, sıfır, sıfır. Lazım idi sənə bu. Lazım idi, patlayacaq ya, bunlara bax. Qulli tabaq, qulli tabaq, saçına zədə. Bu sənin, baxdı bilirsən, mən çıxıb gedirəm Cəlləbada. Cəlləbada, rayona. Cəlləbada nə gelsin, toy mu var, ölən mi var, yas mı var? Rayona ancaq xeyrə şərə gedirlər. Gedirəm əsgər yoldaşımın kartoşka sahəsinə, füşür. Füşür, nəsə qara qura işlərin var, yenə xoşma gəlmirsən, ha? Qara qura iş bir deyə getdi. Tək getmərsən, bir yerdə çıxıb gedirək, narahat ol. Yox, sən lazım görsən, eşdirsən. Ma bir dənə bir sənətdən bu vəsiqədən zaddan deyir qəzetçi. Mən yolda qayı saxlamasın. Çıxıb gedin Cəlləbada, saxlamayın. Mən şəklimi çıxartmışam patrestdən. Sən şəklimi qoyan kimi saxlayırlar. Bütün hamı it balası kimi çiliyirlər, buraxırlar. Yaxşı, yaxşı. Gözdə görüm hələ sənə. Hansı qazet şey olsun da, presi olsun. Yox, televiziya. Presidir. Yaxşı, bir dəqiqə görüm peçat. Qanun keşiyində və biz, cəmiyyət və korrupsiya. Görüm bu peçat, hansı peçatdır. Torpaq 67 Bir dəqiqə, bu hansı peçatda? Şöşü TV Baxın görün Maşallah, nə qədər Kriminal plus qol, nətərdir Şöşü? Əla, Bir dəqiqə Kriminal plus qol Bir dəyişdirsən mi? Bu şəkildə bu gədənin üzrünə bir dənə xaldan zatdan çəkərsən Hədə biraz oxşasındasın, amma Şöşü Ağlın başında Düşdün Polislərlə, zadla, mehribancasına nəvaziş göstərirsən. Başa düşdüm? Yox. Başqa sənətlərin, zadların hamısı yerindədir? Yox, prava, mırava, heç bir yoxum hələ. Şəxsiyyət vəsiqələri var, bax, təzə şəxsiyyət vəsiqələrim var. Ala, prava verim sənə. Ver. Götür bunu, yox, bunun balı var. Ala, bax, bu balsız pravadır, təzə basıblar içəri. Oradan götürmüşəm. Sağ ol, Şəmi. Ala, bir dənə sənə görüm hələ. O lazımdır, o lazımdır. Ala da texas motoru, 2012-ci ilin texas motoru, get, get. Şöşür, ağlın başında. Oh,
Gelsin bura. Ya ne olur? Ha, ha. Ne olur? Ha. Ha. Ne kalmışız? Renonumuz üstümüzde. Ha kişi sen bilsen hiç biz kimi ya. Biz jurnalist ya kişi. Jurnalist neyle bir şey? Adam öldürmüş. Ya, ya. Adam öldürmüş. Neyle bir şey? Neyle bir şey? Doğruyum özüm. Ha, sen bilsen biz kimi ya kişi. Ben jurnalistim ya. Biz, açın biz. Bizi tokunulmazlık verir. Ya, sen hiç bilirsen pressan. Kardeş pressa bilirsen ne dedi? Tokunulmazlık. O kadar yapıştırmış. Görmürsen bura prese yapıştırmış. Ya, ya Ayşe şey bunu bir yap bunu ne bunu bir yap bunu. Ya bir dakika. Ara bir dakika. Tut tut da parmağı. Ha. Tut da parmağı. Parmağı tut tut öldür. Ha öldür. Ha öldür. Öldürme. Sen de ne konuşursun sanki kardeş. Maşındı da hemen yerimde. 150 ile geldim. Gördüm kardeş radar kaza kaptı. Ha ne karmış o? Ne bir şey? Özmür. Adam öldürmüş. Yolda hayvan vurmuş. İyi de öldürmüş. Çatıra. Çocuğa beni saklıyım ha kişi. Ha beni saklıyım ha. Doğruyum özüm. Doğruyum. Nereye saklıyım? Ara ara. Doğruyum özüm. Otur. Otur. Çocuk şuna meşgul ol. Ben mi sana vereceğim? Seni bir yavrun edin sahiplerde. Adam öldürmüş. İneği vurmuş. Koyun vurmuş. Neyle bir şey? Neyle bir şey? Mekan Cəllabada bağlıdır eşq ilə cismimdəki can Cəllabada vurğunam sevdiyim mən doğma məkan Cəllabada bağlıdır eşq ilə cismimdəki can Cəllabada. Kimsə çəkib. Gəlirlər, gecələr sürürlər. Giz giz təkər qaldırırlar, traktorlar. Salam mənə çaqsaqqal. Dayan, dayan, dayan. Nə olur? Aralı dur. Nə olur? Əllərimi göstər. Hə, heç nə olmur. Ayaqlarımın altın. Hə, üstündə spiçka karofkası. Çatanak olur. Hə, çatışı sən aqsaqqal. Bax, biz Kriminal Plus Qol qəzetindən gəlmişik. Heç bilirsən mən kim amma kişi, jurnalist. Senin burada ektiğin kartoşkalardan defelerlə bizim stüdyoya, redaksiyaya şikayet geldi. Ha, senin başın karaktı. Sen birincisi ne vaxtdan jurnalist olmuşsan. Sen maşeyimizin yaşasısan. Hey, oxu, oxu. Kiv nümayəndələrin hüquqları hüquq və qanunverici tərəfindən qorunur. Yalan. Sən bilirsən nə qarmışsan, aqsaq. Nə eləmişsən? Hey, kartuşka satmışsan, içindən belə-belə qurtlar çıxır. Belə-belə yox, belə-belə. Hə. Hala buna bax. Ah, sənin qarnındakı qurtlar var, ha. Onu boyda qurtlar çıxır kartuşka. Lan. Zamanı zəhərlənib, kartuşkaya zəhər vurmuşsan, bütün mədə bağırsaq, kola. Yox, yox, yox. Mən burada halalca pul qazanıram. Bu sahədə dünyada nömrə bir kartofu aqsaqqal əkir. Bəli, bu kartof min bir dərdin dərmanı, mədə yarası, xorası, morası, bütün prostat vəzi, bağırsaq, 12 barmaq bağırsağa xeyirdir. Saçlar çıxır, qulaqlar yaxşı eşidir. Yeganə kartofdur ki, bunda fosfor var. Gecə çıxır, fosfor. Gecə çıxır parlaya baxırsan, par par parıldır. Yaxşı, görə ya, basıb bağlama, kimə nə gəlirsən? Mən 12 il məktəb oxumuşam, 3-cü sinifdə. Eşkisən, məqsəqdən. Əgər sən bu kartoşkadan bizə hörmət eləməsən, qəzetdə səni biabir eləyəm. Ya, so, ya. Biz bir meşok kartof verərəm. Nə? Bir meşokla sən mənim başımı allatmaq istəyirsən? Yox, yox, yox. Eşkisən şimdi, gəl, mən qalacaq. Mən bunu barəsində yapacaq. Heç nə verməyəcəm. Yaxşı illər. Her defa gelirsen sizler deli eləm sen hele. Pul kazanırım da. Niye koymursunuz ben yemek yiyeyim? Pul kazanırım. Kartofa git. Zehirlenmir senin kartoşkanı. Çık git. Ben gelip yazacağım kemre. Geç şaşı. Gelirem. Git beşte işim. Aksak da kemre. Çok mındar adamdı. Oh şaşırdım. Maşırdı. Ne de? Diyen kemre. Merhaba. Ha. Çok mındar adamdı. Bəli. Bunun kimi iş veren, ev yıkan insan yok diye tarihte yok. Açı. Bu yaşında ay bedi bak sen gelip içeride yatacaksın ha. Ya. Uçaktan rahatsın var idi ya. Ha. Sonra o koruz Rüstem. Ala bunların hamısını bu tutturur, bu eriyib hamısın. Ha, işverəndir də. Sən mənim bir haqsa belə aqsaqqal belə olmaz. Sən də maşellikdən. Sən də ona qaçılmışsan, bir yerdə gəlib cəmaatı soyursuz, rəhət deyilirsiz. Ana nə soymaq biz elə adamlar da öyrük. Sən nəsə bir şey fikirləş aqsaqqal. Bir şey fikirləş bunu mən. Yola gedim bu şaşını güzəl. Ay ana keç. Ala baxmıram da. Her defa 5-10 malat kazanıram, gəlləkir tutturacaq, tutturacaq. Bir gün benzin taşıb yandıracağım hamınızı. Özümü de yandıracağım. Ala, burada 5000 manatdır. Ama get o şaşıya denen ki, bu pullar var ha. Bütün hamısı 100 dollar, 100 dollar burnunun deşiklerinden taşırsın. Diyelim. İran'daki dava darmanlara versin. Diyelim. Bütün günü hasta, çolak, invalid olsun. Ayağının altında banan kalsın, sürüşsün, nasmet yıkılsın yere. Terpene bilmez. Bəli. 5000 manat, 5000 defa göydən taş düştün onun başına. Düştün aksan. Rahat olma, hamısı kardeşim. Maşenlikler.
Bunun benzini kim çekir? Bunun benzini de yoktur. Şimdi necə yoluq adamdır la baba. Biz 30 min manatdan 300 dollara saldırdım. Yenə də vermədi. Çünki sən can onu biabır elə qəzetdə oran bir sürə olur başa düşdün? Yox sürə. Ara sayılə baş şoşu. Sən mən yola versən, sonra soxaram səni şoşu ya. Bu beynim mənim xəstəlik adamı da düşdü deyə mənə. Buna bax, sən oturma sürə. Ara işimizin xətinə gəl. İşimizin xətinə. Hə. Otur. Hacıda, ne oldu say? Vay vay. Beynimi karabeyi. Anlatasın, lağarsan. Lağarsan, ne var ne yok? Hacıda, dur görün say ne oldu? Dur görün, sen de dur görün ne olsun. Bir dakika, diyorum görün. Her iki saatte oturmuşam burada say istiyorum, yetse. Ha, nə qaracam, mən nə qaracam. Sən də hər dəfə eşitsən, şöşü. Hər dəfə mənə eyni suallar versən. Mən əslim Cəlləbadlıdır da, mən Cəlləbadda böyümüşəm, başa çatmışam. Mən Cəlləbadın badamlı suyu ilə böyümüş adamam. Mən Cəlləbadın zirə pomidoru ilə böyümüş adamam. Hə, mən Cəlləbadın. O Hövsan soğanı ilə böyümüş adamam. Mən Cəlləbadın göy çay narı ilə böyümüş adamam. Sən də mənim beynimi xarab edirsən ki, beynimi xarab edirsən ki, sən burdan nə qaracam. Mən Cəlləbadlıyam. Sənin başın xarabdır, gişsən, yoxsa sən bizi dolanmışsan. Sən bir gün deyirsən mən Kürdəmirdənəm. Bir gün deyirsən Səlyandanam. Gəl deyirsən Ağdamdanam. Gəl deyirsən Naxçıvanam. Adamın bir dənə yeri olar, adam deyər ki mən oralıyam. Adam olur. Ay gələ, keç gör tut çay nə oldu? Çaydır, ay gətirik, gətir bura. Çay, eşdən, eşdən şöşür. Sən nə tər oldu? Şeyrən, qoy özün üstə, get gör çay nə oldu, tez, tez çay, çay əlinə. Hə, o mən əslində Cəlləbadlıyam, mən Cəlləbadlıyam da. O vaxt elə bir ki, mənim əslində, indi sən qohumsan, sana düzün deyəcəm də, ha? Mənim əslində əslim dəvətçidəndir, mən dəvətçidənəm axırdım, dəvətçidən. Elə bir dəvətçidə yaşayırdım, sonra götürdülər dəvətçinin adını dəyişdilər, qoydular Şabran, Şabran. Mənə də pisikdirdilər də, başa düşdün, pisikdirdilər, mən də incihliyəm axı, incihliyəm. Çıxdım, gəldim, ata yurdum yoxdur, bu Əli Bayramlı yoxdur, Əli Bayramlı. Gəldim, orada yaşadım. Sonra da götürdülər oranın adını dəyişdilər, nə qoydular, Şirvan qoydular. Mən də elə bir ki, pisikdirdilər də, mən başa düşdüm, pisikdirdilər. İncidim, oradan da getdim, bu ana yurdum yoxdur, bu Puşkin, Puşkin yoxdur, Puşkin. Puşkin ara, hə? Bu Puşkindən, bu sağa dönürsən, buradan, Puşkin. Orada yaşamağa başladım. Yaxşı idi, hər şey yaxşı idi. Sonra nə təhər olsa, orada da mənə pisikdirdilər, götürdülər, oranın adını qoydular, Biləsuva. Mən axırı gəldim, Cəlləbadda yaşayıram, indi mən Cəlləbadlıyam. Başa düşdüm, bu deyirik o toplananlarla nə təhər idi o? Riyaziyyatda var idi o toplananlar. Mən burada, eşitsən, burada müdür mavin işləyirəm, müdür mavində. Buraların hamısına qarolçuluq zad edirəm. Nə lazım olsa sudan zaddan, problem yoxdur, əlimdə hamısı. Mən kriminal polis qol qəzetindən gəlmişəm. Deyirəm sifətin hardansa tanış gəlir. Eşsən, bayaq gördüm səni, görürəm sifətin belə tanış gəlir. Bizim qohumları oxuyur, deyirəm, sən demə o futboldan gəlirsən. Dost, qardaş, fişo, yoxdur. Qardaş, mən müxbirdə nətər olmalıdır, sırtıq. Hə, hə, hə. Bax, burdan konkret bizə müştərilər şikayət eləyib. Hə, olar, olar, olar. Bax, çox dadlı yeməkləri veririk. Burada verirsiniz. Burada? Hə, çox yeyir, kökəlir. Olar, olar. Sağlamlığına mənəvi cəhətdən süni nöqtəyə gətirdən götürəndə ziyandır. Olar, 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 olar. Bu Bristolda siqaret çəkir, bu Bristola tüstüsü gəlir. Çoxlu şikayətlər var. Hə, açıq havada düz deyirsən. Dönər verirsiniz, dönərin arasına soğan qoyursunuz, insan ağzından gələn iyi, o bir insan. Olar, olar, olar. Hə, hə. Bütün bu şikayətləri nəzərə alaraq mən qəzetimizdə bunu biabid eləyəcəm. Şöşü, bu nə bəhanələr deyirsən? Mən sağ burada bir dənə faktlar deyərəm, eşsər, şöşü. Mən sağ burada bir dənə faktlar deyərəm. Sən öl, 50 yaxlı gedərik, biz 50 yaxlı. Burada biz, burada biz. Çaya soda qatırıq ki, eşsər, çaya soda qatırıq ki, müştəri bir də çay istəsin. Başqa tutsasın bir də çay istəsin. Yaz da nə onu. Sonra canım sağ desin. Biz burada bir də görsən ki, eşsən, bunu daha heç kimə demək qoymusan, sana deyirəm. Bu ətə ət yoxdur. Ətə şey eləyirik, burada pesok qatırıq. Şirin olur da dadı. Dənə tabadı ilə satırıq eləyirik. Başa düşdün, hə. Sonra biz burada, eşsən, bu qatıq yoxdur. Qatıqın üstə salfetka zad qoyuruq, qaymaq adı ilə satırıq. Burada bir şeylər var, 50 yaxlı gedərik. Sən xəbərim yoxdur, sən xəbərim yoxdur. Mən qəzetdə yazım da. Yaz da, yaz, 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 problem yoxdur. Qəzetdə özü də eşidirsən, deyirsən elə bilərsən ki, şöşü, bax, belə, elə belə oğlan deyil. Bax, mənə hörmət eləyərsən, nəsə birdən oyan buyan, mənə hörmət eləyənə iki qat cavabına hörmət. Yox, narahat olma, eləyən deyiləm, narahat olma. Mənə hörmət eləməyəni
Qəzetimdə diyavr eləyir. Hə, eşsən, bizə... Sürüyük yerdən tanıyacaq. Şöşür, bizə mənə deyək deyək, bu qəzet nə vaxt çıxır? Mən çıxım, alım oxuyum lan, bu qəzet çıxır. Şəndə günü 21:40-da qəzet çıxır. Hə, yaxşı, eşlisən, baş şöşür. Biz qohumuq, dostluq öz yerində. Birdən bu dediklərimi qəzetdə yazmasan, bu bizim bu yerdə baş verən özbaşınalıq var, ha. Bunu yazmasan, mən səndən inciyəcəm, özdə, bax, qohumaza da baxmayacam, ha. Səni promoy məhkəməyə verəcəm, eşsən. Eşsən, promoy məhkəməyə verəcəm. Mən gedirəm, burada VSB sürürəm dənizdə, birazdan gələcəm. Dənizdə VSB sürürəm, deyilmi? Katamaran diyor. He, katamaran de. Madediler VSB de, he. Gəl, gəl görüm, gəl görüm. Şən müəllim, salam. Salam eləyək. Şən müəllim, bu Ruski vkus var, ha. Aha. O qədər tatlıdır ki, bütün hamı ondan zəxəz edir. Yaxşı, görək, aşırım ilə şəşir, bu işçilər zatları nəzarət edirsən sən? Bəli, hamısını... Oğurluq zat hər şey yığışdırılıb. O maaşımı kəsəndən sonra fişovcu, hər yerə kompüter qoşmuşam, kamera var, çəkir. Ay, sol, bu mal göndərmişdik, nəzarət edirsən sən ora? Bəli, yazmışam, hamısı buradadır. Ölkələrin adlarını hamısını qeyd eləmişsən. Yeni Zelandiya var orada. Yeni Zelandiya bir quş. Kamboca. Ayvalar. Cəbəlli Tarix Boğazı. Bey. Monako. Bo. Hava adaları. Birdəki Karlovy Vary. Ha Vary. Karlovy Vary. Ho. Ay sağ ol. Deməli Servilat, Krakovski, Dubitilski, Doktorski, Sasiskalardan hər şeydə, hər şey qarşısında. Bəli, bəli, bəli. 7 tır hərəsinə necə lazımdı yollamışam. Ay sağ ol. Birdəki o Gürcüstan demişdim, Tiflis. Ayda. Yadımdan çıxdı. O axırıncı dəfə biz şey. Hə, nə yadımdan çıxdı? Keçən həftə müqavilə bağlamışam. Mən bir dəqiqə sən al. Da, kamarcoba, kamarcoba, Georgi. Rogora kara. Aya, Georgi, seni gaye kaçı vara. Karagat, karagat. Ya, okey, okey, şöşü. Gözlüyürler, gözlüyürler, tez binirsen tırın birine, kalan tırlarda dalınca. Yaxşı, Tiflis'ten bana zengi girsen ki, şəmi, çattım. Gözlüyürler, hep tüm Gürcüstan halkı seni gözlüyür orada, tez o. Sponsor, Ruski Vkus. Ha. Adamsan sən. Ay, ay şöşü. Ay, bəs bayaqdan deyirsən acından ölürəm. Yemək gəlib qalıb stolun üstünə bu bütün günü çırt açır, çırt açır. Ay, ondan bir xeyir tapmıyorsun. Xeyir bundadır, bu yeməkdədir. Ha, kim sən onu deyir? Ay, şey, dietiski xeyir. Mədiyə xeyir. Ləzzətli dadı var. İçindən də duşlar çıxır. Bura bax. Ay, boş şeylər də var hamısı. Ay, sən uşaq kimi inanırsan hər şeyə. Mən inanıram. Bax. Bax elə bir qarnına yemək ye. Bax. Hop. Üç təkəli versə deyək. Bax. Ha, nə inanmırdın sən? Nə danışır, bu? Kəmi, aa, biri də çıxdı. Televizor, Svetnoy. Bu. Gel, bax. Ha, bir dəqiqə deyəm, bir dəqiqə deyəm. Köşü. İnanmırsan, hələ bax. Aç, aç. Hətta mən elə belə yemirəm, ey, bunları. Mənim, ha, mənim deyil. Ha, bir dəqiqə deyəm, görürüm, ha, köşü. Ha, sən bunları yığışdıramsın, yığışdır, köşü. Nə varsa bu zemskalarda var, hep zemskalarda var. Sponsor, Patron Günəbaxan Tumları. Şoşu, gəl çıx da, gedməliyəm axı, işim var, gücüm var, gedməliyəm dəlləyə, axşam partidəyəm, ama gəl də. İsti də burdan vurur, gün. Ay Şoşu, gəl də, gün vurur, qosun, bay eləyib məni burda. Gəl də, nə oldu, nə oldu, fəlidən bunu alabildim. Məni çatdıracaq, ay, nə kurak ki, nə kurak ki. Ay, mən kimi presa jurnalistə, bu adam nə deyir? Nə deyir? Ay, deyir ki, burdakı öz başınalığı sən qəzetdə yazıb. Bir yad verəməsən, məni suda verir. Ala, gör, ala, bu gic fəli, ay fəli, bu gic fəli, görün buna nələr. Ala, o hələ belə giz olmayıb, o Anadolanda həkimlərin əlindən yıxılıb, başı deyib giz olub o. O başı deyib, başı bu dəfəli çıxmaz o, hələ belə çıxıb. O, bu nədir, bu nədir, harada görsən fəlakət. Ələ, kəsəm, bizdən, qohum olmadır. Bəlkə, bıraxma onu mənə. Mən bilirəm, meyəcəm, mən bilirəm, meyəcəm. Gəlib bizəm Şoşu belə elə. Bacım, ama Şoşu çatdaq, deyə çatdaq. Şoşu başdan çatdaq, buna baş qoşma. Bəyəm, bax, Şoşu gizli. Bir dənə o yan, bu yan, bir dənə yazıb bir yabir eləyəcək. Mən nedir Şoşu? 15 dəqiqə mələ zəng edəm. Dönün, nə edirəm? O fəli... Ana, hara gəlir?
geçsin ha. Ya geçsin ha. Ara diyen düşünürsem alacaksın. Diyen gözden bir söhbet edin. Hadi işim var da ne etsin beynimi xarab etsin. Versebe sürmeliyim deyir o. Deniz tarafta o tarafta neyse problem çıkıp gelin o halledin. Valla problem sana kalıp ay git. Senin problemi halledin lazım. Ne versebe? O katamarandı. Katamaran sana bilir. Ben o söz diyemmirem ona göre versebe deyirim. Ne beynimi xarab etsin. Kulağaz kulağaz. He. Sen ne kalsın bu? Cəllabatdan ne kalsın bu? İstinin cırhacırında bu. Cəllabatdan ne kalsın sen? Neyim her yan gəlsin bir tane cəllabatı kaldı. He düz eləmişsin düz eləmişsin. Onsa ki onsa ki ma çöldə bar kimi da ma çöldə bar kimi de. He. Gerek katamaranda söhbət edin. Ay git sana her şeyle özün kimi deyim. Gel gel gel. Git şey ismi xarab edin. Gel gel. Kulağaz. Dur o vaxtdan senden sonra. Mənəsə xoşuma gəlmir bu həyatı. Bax bu şoşuya qoşulma. Qulaq as. O istəyirsən səni saldırsın içəri, hə? Gedib girəsən içəri yatasan orada, hə? Sənə lazımdır. Hava hə gün kimi yaşayırsan, dolanırsan, bütün Azərbaycanı gəzirsən. Gah olursan Cəlləbatlı, gah olursan Daxtəmanlı, gah olursan Şəmkirli. Sənə lazımdır içəri girib ad alasan. Sənə ad lazımdır. Gün kimi adın var, bəsdir. Ə niyə lazımdır ölkə? Ad niyə lazımdır ölkə? Adam bezir. Neçə ildir adamın adı fəlakət olar. Adam istəyir ki bir dəyişiklik görsün. Həm də ki şirin eşsə. Sən mənim qohumumsan da, saat üzün deyim də. Adam bu gəzir rayonları zadı, bu təmiz havanı zadı görür, təbiəti gözəlliyi görür. Adam bezir. Nə qədər olar? Adam istəyir bir dörd divar görsün, sağ görsün, sol görsün, bir yeni sifətlər görsün. Eşdəşir. Bir də eşitmişəm sənin bu içəridə tanışın zadın var, içəridə sənin tanışın zadın var da. Sən Allah tapşır onlara, tapşır onlara da. Bana bir yaxşı ad versinlər, bir samballı ad versinlər. Sən doğrudan gitsənmişsən. Niyə, niyə, niyə? Çünki kimi yaşayırsan, sənə lazım bir içəri gəl. Səni orada ala bilsən, neyin elə orada akunalar var, hə? Üç barmaq, rafi, nə bilim, ana, ördək, nami. Başıma oynasanları sənin orada, sənə nə ad ala, tutağım, nə bilim. Bayquş fəli. Bayquş fəli. Bayquş yaxşıdır. Yox, yox, bayquş elə də xoşuma gəlmədi. Elə də xoşuma. Yolka fəlakət. Yolka fəlakət. Hə, bilim ala. Palçıq fəli. Palçıq fəli. Bəlkə sənə bir dənə adı var, qırğı. Nə, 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 nə? Nə? Nə, nə? Səncə? Hə, de görüm. Sömçə fəlakət. Sömçə fəlakət hə yaxşı. Sömçə. Sən Allah onu tapşır, eşdə. Sənin içəridə tanışların, dostların var. Allah çox onu tapşırma, onu tapşır da. Özdə tapşır ki, yaxınlarda içəri fəlakət gələcək, fəlakət gələcək də. Beyni biraz xarabdır. Deyən ki, onun beyni xarab eləmir. Gələn ki, biraz məndən ehtiyatlı olsunlar, biraz məndən münasibəti başqa düzülsünlər. Ara, hamısı biləcək kim yaxşı, kim nə, kim nə deyir, hamısı həlləyəcək. Mənə baxı, o bil qıraq, adı həlləyəyərik. Axşam neynirsən? Axşam neynirəm, xəbərim yoxdur, bilmə. Xəbərim yoxdur, axşam ortaq futbola baxaq, kakraz. Hə, hə, axşam futbola baxın, baxın, xəbərim var, baxın, axşam baxın. Xəbərim var, baxın, axşam baxın. Futbola baxaq, bir baxın, baxın. Mən nə deyirəm, deyirəm baxın, dana, icazə alsan məndən deyirəm baxın, da beynimin axarı versin. Gül öldürdün. Ala bu nədir ala? Mən qalmışam bu gücdən dərin qara. Mən hara gedim ala? Neyim? Qoyuram səni bir də parka başda qala. Sən nə danışdın? Nə sən? Bağışla şuş, sən də nervin yəm. Nə oldu? Sən nə oldu? Sən gücdən oldu? Ana nə bilim, dayı bezdir bu sübəli bu gücdən ala bu fəlakət gücdə gəlib, gücdə gedəcək. Bundan adam olmayacaq. Mənə söhbət edirəm, deyirəm başım oyan, buyan, pul, oyan, buyan. Nə çi yaxşıdır mənə? Bir sal məni içəri. Nə şey eləyim? Cinayət, girim içəri. Mən orada ad versin. Ala bu xəstədir, xəstədir. Mən neyim? Sən şuş. Artı beynim sönür ha. Sus bağışla. Sus sen de bağışla. Sus bağışla. Elimden de sus. Sen de bağışla. İstanım. Sen benden gelenden vapşi işimiz düz getirmir. Gel buraya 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 gel. Hadi. Sen dur. Dur durma. Ana doğru sus. Bas sus. Ha buna bak ha bu da kuzum. Ağzını tırıp tırıp herif koyacağım orayı. Mənə baxın, mənə baxın, ağsaqqal fəli mənə bax. Ba biz qohumuq, mehribanıq, birimizin əlindən tutmalı. Bilirəm mənə qohumuq. Qoysan kişicə, gör neçə il qohumuq biz. Sözün danışsın da bu gərək nə deyir, qoymursan bax. Gec bir deyən sözümü deyir, sözümün canı var. Ba biz bir-birimizin əlindən tutmalıyıq, birimizə yol göstərməliyik. Biz indi bunu eləməsək, bu
Şəmin ilə şoşu. Bizi saldıracaqlar içəri. Hamımız getdik, getdik. Mədəm yox, mən olsa çöldə bağır kimidir. Mən olsa çöldə bağır. Gör kimlərin əlində qalmışam. Bunlar necə adamlar? Sənə bayaqdan nə qədər pul vermişəm. Sən hələ gedirəm şəşiyə verməyə ver. Nə oldu? Nə oldu? Əgər o puldan mən bir çöpü xərcləmişəm ha. Mənim dərmana verim o pulu. Nə bilim pis şeylərə verim axsaqqal. Bütün dünyadakı pis xəstəliklər hamısı sənin başına gəlsin. Gəlsin. Söhbət var da İran, Bakı, İran, Bakı. Bax o yollarda sürüyəsən. Qalım yollarını sürüyüm yollarda. Bizdən tapılmasın. 20 qəpik. Mənə fərqi yoxdur ki, mənə fərqi yoxdur. Mən solda bağır kimi durdum. Bu xəstədən iki adam. Kimlərin əlində qalmışam. Bir dəqiqə sakit. Mən təklif eləmək istəyirəm. Bu şaşı ki bizi şərrəmir. Aysa. Bəli, şərrəyir. Gəlin biz də yığışaq onu şərrəyək. Şərrəyək. Təklif edirəm şaya yayaq. Nə? Şəhərdə belə bir şaya yayaq ki, şaşının hələ indiyə kimi sünnət toyu olmayıb. Yox, yox, yox. Heç mənim də sünnətim olmayıb. Sən nə olsun, orda nə var, orda böyük şey yox. Toy, sakit ol. Ala, yox. Sən oturub da ona deyir. Səndən soruşsalar, denən məndə olub. Olmayıb, bax, nətən yalan danışır, mən olmayıb. Yox, orda hardan biləcəklər? Yox, ala, sünnət, sünnət, giz-giz danışmayın. Niyə onun eybini üzə çıxardırsan? Hamının bir eybi var da, hamının bir... Şunu gedər bizim üçün söz qoşar, düzər, lazımdır, yox, yox. Yaxşı, başqa şey. Təklif edirəm, şaya yayaq ki, şaşının nicahdan kənar iki dənə də arvadı var. Səhələ bu. Yox, yox, o da düz gəlməyəcək. Nə var orada? O da qaydacaq ki, elə asaqqa, sənin də üç dənə var. Hə, o da var. Onda iki dənə, sənin də üç dənə. O da var, o da var. Bizlə, sən ondan sağ ol. O da var. Qoy, sən görmüsən, sənlə oturmuşam burada. Heç sən, o birdən qaydar deyər. Mən də yalan danışam, bilirəm axı, mən də bilirəm axı. Sən nicahdan kənar üç dənə arvadın var. Dörd dənəsi belə deyəcək. Başa düşdün? Mən niyə bunların əlinə çıxdım? Yox, başqa bir şey, başqa bir şey. Mən yaxşı deyən var. Bilirəm, fikirləşdim, deyirəm bir sənin ağara. Zəng vurax şöfiyə. Şöfi maşınla gələndə mən özüm atım o tunolarda olur, maşın qabağını ölür. Ay sən ölüm. Sonra tutaq pullarını alaq da əlində, pullarını alaq. Ala, nə əl ala, fəlimə güc-güc danışsa ala, deyəm ona ki, oturmuş xala. Yıxılıb öləsən, hə? Yox, tunolarda olmur, o tunolarda atlarda. Ala, ölüm nədə deyəsən? Ona paxıllıqdır. Ayda, ildə fəlakət bir dənə ağıllı ideya deyil, onu da sən qoymursan. Çox yaxşıdır, bəyənirəm. Özümü at maşının altına, öl çıxıda. O çınolarda olmur, o çınolarda. O da mənim tutsam mənim deyil, qardaş. O çınolarda olmur, o da mənim tutsam. Ama ölürsən cəhənnəmə öl, əh. Çölda bari. Ama eşitsən, dalaq təkərin altına atma da öl. Başa. Kapotun üstünə akrobatik çıxır. Bildin, hop, hop. Sağ qal ki, sən ölməyin, hə, bundan rastladı çox çıxacaq. Yaz, salaklar, lazımdır, ölmək eləmək. Narahat olmayın, mən... Gün-gün yaralanmaq. Mən çöldə bağır kimi deyə, narahat olmayın. Qulaq asın da, yaxşı. Ölməyin, yıxılmaq, avar, qısa. Mən zəng edirəm şoşuya. Sən demə ha, biz nəsən, birdən deyərsən ki, ağsaqqalla fəlakət yanımdadır, demə, tupo şeydir, bu başqa. Şoşu! Allah, heç sıqı, mənə bax, haradasan? Mənə bax, mən fəlakətlə axsaqqanla mən... Demə yanındayım, demə yanındayım. Sənin o əsas tuta var, tıraz, yol. Maşından gəl oradan. Ola qon, bal! Ola gəl, nə gəl mən? Dur, gəl, nə mən? Pisom, çıx. Beş dəqiqə çıx, beş dəqiqə çıx. Beş dəqiqə çıx. Davam, davam. Demədin, demədin. Ala, yum da səsimi, də səsin gəlir axı. Deməmişəm. Dur, getdik. Şaşıya, alın. Durun, belə çıxaq ki, eşitsən, əsas yola demişəm gəlsin.
Ölən döyə kişi ağzını xeyriyə aç. Mənim 30 dənə töyğüm zəhərlənib ölçək belə dərtlənməkdim. Bu nədir? Sakit. Bəli. Bəli, mənəm, mənəm. Xəstəxanada bu şaşı fəlakəti başından vurub itin gündə qoyub. Bəli. Bütün burnundan, başından qan fışqırır. Qan, qan. Çox pis gündədir. Öləcək. Yo, üç hələ var. Bugün 12-yə kimi ölsə, 3-27-sinə düşür. 12-dən sonra ölsə, 28-sinə. Səqqal, siz nə tər adamsınız? Harə ölürə, kimdəndir bu qanıyır? Bir xeyir damsınız, ölür nədir? Fəlakətin qovunları kimdir? Hə, biz! Siz. Ayıldı, xəstəniz ayıldı. Təbii ki, mən çox... Dur, dur, ayıldı. Durun, durun, xəstəniz. Mənə də, mənə də, mənə də, kömək. Yavaş, yavaş, yavaş. Ferican, ala deyən bir, mən də baxım, nə var, nə yox? Hədə bir, deyən daha. Keçin, durun, orada xəstə adamdır, bir. Nə olur, hamdız biz? Ay Fəli, can, nə oldu əsə? Fəli, nə tərsən, ə? Şəşə. Nə tərsən, nə qarsan? Can, yaxşıyam, ə? Sən nə tərsən, ə? Dey görüm, hara nəzirif, nə olubsa? Eşdirsən, özüm bir sən nə tərsiz eləyirəm. Nə tərsiz eləyirəm? O, ölgəy anada, o, İsmail anasının üstündə qaçır, deyir, ma, suroşun kək otu ver. Can. O da qaydır, deyir, ə? O, qaydır, deyir, Abbas Qulağan nazı ilə çox oynayırsan, ə? Kərbəlayı. O da nervlənir. Deyir, mənim beynimi xarab eləmə, deyir, sevgili xalatı giyinib fırlanır. O, mənim başım elə fırlanır, hə. Nə danışıqsan, hə? Sən qabaq biraz ağırlı, nə indi laf giz olmuşsan, gəl, fələkət. Qadan ağır, qolun zadı nəzirmiş. Sən qurban olaram, biz qohumuqdana dostuq. Sən Allah, məni polisə zada şikayət eləmə. Qoy sağalım, eşsən, qoy sağalım. Sən ol, sağalan kimi maşını zadı da düzəltdirəcək. Məni polisə zada vermə, qurban olun, məni polisə vermə. Səni polisə vermə, qurban olun. Sən salamatsın, samqılavın, sən özün yaxşısın. Ey, həkim deyəndə ki, xəstən zayıldı. İnanırsan, elə bil dünyaya təzə anadan oldum. Səni çox istəyir, biz qalın. Eşirsən, köşü, eşirsən. O həkimdən soruş görür, qolum düzələcək. O qolum düzəlməyəcəksə, o Dubaydan qol zəqaz eləyim də. Mənim orada Dubayda hacı dostlarım var, hacı dostlarım var. Zəng eləyim onlara, deyim ki, hacı, nə tərsən, nə qarsan. Üstündə artıq qol olmaz, üstündə artıq qol olmaz. Elə deyim də, elə deyim. Zəng eləyim, deyim ki, nə tərsən, nə qarsan. Alo, bəli. Niyə görsən bizə? Yazacam, yazıb qəzətdirsin, hamınızı bir yavr edəcəm. Mənim başımı 5000-dən pişirənməzsə, lə kişi. Mənə də şöşü deyərlər, 5000-dən zadından məni alatma. 5000-dən. Gəlib birazdan götürəcəm onu da. Özdə, yox, kişi, bu məsələ o məsələdən deyil. Nəysə, işim var, mənə rahat eləməyim. Gəlirəm birazdan, bir 10 dəqiqə gəlirəm. Davay, davay. 10 dəqiqə gəl. Həkimlər zot burada yaxşı baxır, səhətlədəm. Həkimlər yaxşı baxır. Prosto, o həkimlərə denəm, mənim beynimi xarab eləməsin. Denəm, niyə? Dəqiqə baş gəlirlər ki, nə olub, nə tərsən, nə qarsan, bir şey lazım deyil. Öldə, həkimlər də bilir ki, xəstəyəm, əl boş gəl. Onlara denəm ki, hər dəfə gələndə əlində nəsə gətsinlər dənə. Xəstə yanına gəlirlər, almadan, armuddan, pomidordan, nədən. Eşsən, şöşü, mən niyə göyə baxıram, xəbərin yoxdur, bilmirsən, mən niyə göyə baxıram. Mən qadan alım, sənin başın vuran Allah gir olmasan ki. Görünəcəkdir. Sənsiz bizim bir günümüz olmasın, samqılavını nəfəs alırsan. Həkimlərə zada tapışıracam, sənə necə lazımdır, baxacaqlar. Yaxşı qadan olun, özünə yaxşı bax. Denən dəqiqə baş gəlib, eşsənin, denən dəqiqə baş gəlib, mənim beynimi xarab eləməsin. Yaxşı. Özünü üstü saxla, yaxşı. Yaxşı, sən Allah bağışda da, qurban olum. Bağışda, hadisə şeytan Allah deyil. Eşsən, dəmir deyir, isti-isti döyərlər. Şeytan Allah deyil. Özünü necə istəmişsən? Axsaqqal.
Sen sənin özünü nə tərs eləyirəm? Necə? O kinolarda olur, o qaranlıq yerlə qaçırsan, titrlər gedir yuxarı. Hə, yox titrlər gedən yerdəyəm mən elə bir titrlər. Ha, 3D idi, yox 3D. Yox titrlər gedir. Qoyamısan, fayda qalacaqsan. Şirin xəbərin yoxdur, mən niyə göyə baxıram? Xəbərin yoxdur, mən niyə göyə baxıram? Sən xəbər etmirsən də, hə? Bu cür gözəl insanları görmürsən, Şirin ağsaqqal. Hə, deyirəm sifətiniz hardansa tanış gəlir, eşsən. Deyirəm sifətiniz. Yox, burada bir dənə gözəl insan var, o da mənəm. Hə, düzdür. Olsun, siz də çıxırsınız. Amma bunun bu məsələyə heç bir dəxli yoxdur. Bu şaşı ki var, səni vuran. Bıqlı, maşinlik. Sən Allah, mənə polisə zarar verib eləyəm, hə? Git, o səni vurub maşından, sən onu polisə verməlisən. Maşın zadı əzlərdən, hə, dəmirdir, dəmir istisi duyarlar. Bax, indi axsaq qələmin, qızıl qələmini işə salacaq. O şaşını heç olmasa 200 illik basacaq tırmıyə. Bəli, Şirin, yaz. Diyan, qoy. Yaz. Bloknotum, rüzgan. Şaşın. İyili qələm, iyili. Getdi. Şaşın öz maşını ilə. Ay tarixi yazın. Yaz, bugünkü tarix. Şaşın öz maşını ilə, növrəsiz avtomobillə, Cəlilabad şəhərində 300-350 sürətlə 400 ala 400 400 sürətlə bu yazıq tıpoy uşağı vurub əzmişdi. Bununla hirsi soyulmayan şaşı zadni verib maşından ikinci dəfə yerdə yazıq kimi zariyan fəlakətin üstündən keçmişdi. Hələ düşünməyidi təbiliyi. Bəli. Elə şey olub. Bunu da yazıram. Bu da ona azdıq eləyib. Şaşı maşından Bakarov tipli tafanzasını çıxardıb, dirib bu yazıq bədbəxt fəlakətin ağzına ki, polisə xəbər versən, gəlib səni güllələyəcəm. Hələ fili kap, çağ aç fırka, qanqan şiş hamısını, şiş. Yumruq, təfiş, çox pis şeylər. Bu hələ onun cinayətlərinin hamısı deyil. Şaşının maşınında hər zaman molotov kotleti olur. Nə? Ana kokteyl. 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 Molotov kokteyli. Zamanları, gəncləri yoldan çıxartmaq üçün küllü miqdarda kitablar. Almanya istehsalı olan 18 plus filmlər. Hələ diz, kaset, o bursi. Həmiyyəsiz disklər, şəkillər. Hələ onun bəxti gətirib ki, mən o həyətində əkdiyi çətənə kollarını demirəm. Yoxsa ömür boyu o azadlıq üzü görməzdi. Çətənək də bu. Hə, bildim. Hörmətlər, ax saqqal. Ağsaqqal, eşdirsən, hələ onun bəxti gətirdi ki, mən ölmədim. Sən öl deyirəm, ha, beynim xarab olardı, ölərdim, onu ömürlük bastırardım içəri, ha. Onu ömürlük bastırardım içəri, ha. Onu ömürlük bastırardım içəri. Sənə vəsiqə demişdim, gətirdin. Bəs, ha, üstümdə. Şaşının vəsiqəsi. Deyəm bir dəqiqə. Ha, soqdur, ha. Ay, sağ ol. Eşdirsən, ağsaqqal, birdən öl veriyərəm, eşdirsən, birdən öl veriyərəm. Xəbər eləyərsən, yasa gələrəm, mənə yasa gələrəm. Yasa gələrəm. Oldu, ax saqqalın. Sağ, mən getdim, sən də sağal. Sən Allah, qurban olum, şövşəyə tapşır, məni polisə zara verməsin. Sən Allah, qarəm verməsən, niyə polisə verir? Məni polisə zara verməsin. Sürüşdürəm. Hələ, get, fayda etsən sən, get. Elə bil ki, elə bil, o kinolarda olur, elə bildim maşına dəyəcək, maşına dəyəcək. 3-4 dəyə bura sok eləyəndən sonra sürsən yerə, kinolarda. Ara, o ildə kinolardır. Hə, orada görmüş, dış-buş eləyir, orada dış-buş. Dış-buş, dış-buş. Məndə bir olmadı, məndə bir dəfəri oldu. Qara fon oldu, belə qaranlıq gəlir. Elə demə. Hələ, heç olmasa bu barmağın işləyir. Hə, işləyir. Obusun elə, belə. Ət-for, sən niyə işləmir, görmürsən, barmağın zadın işləyir. Ay, sənə bu gündə görə bütün qal deyəyim. Eşlisən, Xəstəni qovmusunuz? Bəli, mən... Sizin vəziyyəti çox yaxşıdır, şükür Allah. Evə göndərə bilərik. Çox sağ olun. Bütün lazım yardım alır, indi gelir evdə yatar. Çox sağ olun, mən sizdən çox razıyam. Sizin kimi həkim yoxdur. Çox sağ olun, çox yaxşı oldu. Onun ən yaxın adamı elə mənəm, mən də ən çox sevinirəm. Çox sağ olun. İndi xəstənin ödənişini kim eləyəcək? Nə ödənişi? Ödənişini. Mən nə bilim kim eləyəcək, mən niyə eləməliyəm xəstənin ödənişini? Xəstələnib ödənişim məndən almalısınız. Mən axsaqqal kişiyəm, veteranam, müharibə görmüşəm. Get. Yox, gəl eləyəcəm, gəl eləyəcəm. Mən sizdən şikayət eləyəcəm. Gəl dalaşaq, gəl bura, gəl. Mən şey eləyir, məndən ödəniş alır. Buna utanmır, qızarmır. Zavra deyəcəm, xoş qədəmə deyəcəm. Ağlamalı verilişlərə yığacam. Hamısında bir avr eləyəcəm. Ödəniş, yox, məndən ödəniş alır. Nə tərs aldı mənizmini? Oturmuşdum da oturduğum yerdə.
Emin sana lazımdı. Gelip girsen başının altına falan çattı. Gül kimi falan çattı beni. Şimdi sen ölsen ben ne karayacağım? Şemye ne diyeceğim? Benim hiç vakit bektim yedim. Ben felaket öldürmemişim. Ay kolum, ay bırak. Elini çek he. Sen bilsen ben karate istem, elini çek. Ay bırak. Ay kolum, ay bırak. Buna bak, buna bak, elini çek he. Bir gelin pişik gibi yem, sen öyle hamını dizireceksin. Ben jurnalistim, elini çek. Buna bak he. Ay mama, ay uy, ay. Elin vurursun, elin vurursun. Vardır her bir yerde hürmeti, tartışan şaşır felaketi. Yıksın kohumlar, kardeşler, cavanlar, kocalar, taytuşları. Yine min bir olay her mevsimde, yanar da yaşar da ya da şehirde. ATV edecekti bunu size göre, baksın herkes güle güle. Baş Pictures takdim edecek. Ben sohbet bizlerden gelir. Bozbaş Pictures takdim edecek. Mahlı maniyeti verirsin. Hey satılmır o. Hey lan kalk. Emre'm de biraz yukarıya kalk.